Dəhşət. Aysun keçmiş ərini damarını kəsib özünü öldürməklə hədələdi. Toyundan bir neçə ay sonra boşanan müğənni Aysun İsmailova sabiq həyat yoldaşını hədələyib. Şuşa TV-nin əldə etdiyi məlumata görə, müğənni əlinə bıçaq alaraq Üzeyir Mehdizadənin kəsəcəm damarları mahnısını oxuya-oxuya damarlarını kəsəcəyini bildirib. Onun bu hərəkəti sosial şəbəkə izləyiciləri tərəfindən qınanılıb. İzləyicilər müğənninin bu hərəkətinin gənc nəslə, xüsusilə yeniyetmələrə pis örnək olduğunu qeyd edərək onu qınayıblar. Qeyd edək ki, müğənni Aysun İsmailova 2022-ci il iyun ayında ailə həyatı qurub.